Salam Mingəçevir Əmlak izləyiciləri, səhifəmizə xoş gəlmisiniz. Bu gün sizə Səməd Vurğuna yaxın ərazidə, Mingəçevir Dövlət Universitetinə yaxın ərazidə 3 otaqlı Leninqrad proyektdə mənzil təqdim edəcəm. Bu mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi təmiri gözəl vəziyyətdədir, səliqəli evdir. 5 mərtəbəli Leninqrad proyekt binanın 5-ci mərtəbəsində yerləşir. Buradan hol hissəsinə keçiddir. Bu digər yataq otağımız. Belə bir gözəl şəraiti var. Sənədlər tam qaydasındadır, ipotekaya yararlıdır. Buradan bu mənzilimizin bir eyvanı, belə bir çıxışı var. 6 metr 30 santı ölçüsündədir. İndi isə keçək digər yataq otağımıza. Bura mənzilin digər yataq otağıdır. Buranın da təmiri yaxşı vəziyyətdə, sadəcə işıq sistemində problem olduğu üçün daha aydın göstərə bilmirik. Bura isə mənzilimizin mətbəxidir. Mətbəx mebeli qiymətə daxildir. Sahəsi 75 kvadrat metrə əhatə edir. Sənəd çıxarış, ipotekaya yararlıdır. Belə bir gözəl açıq eyvan saxlamışdır evin sahibi. Bura sanitar qovşaq. Gördüyünüz kimi buranın da təmiri səliqəli vəziyyətdədir. Əlavə məlumatlar üçün aşağıda nömrələr qeyd edəcəm. Onunla əlaqə saxlaya bilərsiniz. Mənzilimiz əşyalı və əşyasız da satıla bilər. Xoş seyirlər.